Miyopiya gözün refraktiv qüsurudur, yəni eynək qüsurudur. Miyopiya zamanı gözdə mənfi eynək nömrələri olur və bunun səbəbindən pasiyentlər uzaq məsafəni yaxşı görə bilmirlər, yaxın məsafəni isə daha yaxşı görürlər. Miyopiyanın yaranma səbəbləri içərisində ən mühüm faktorlardan biri irsiyyətdir. Valideynlərindən hər hansı birində miyopiya xəstəliyi varsa, genetik olaraq ailə fərdlərində miyopiya xəstəliyi daha tez aşkarlanır və üzə çıxır. Digər bir mühüm faktorlardan biri isə uzun müddətli gadget, telefon, planşet kimi müxtəlif elektronik vasitələrin istifadəsidir. Bu elektronik cihazlardan uzun müddətli istifadə edən insanlarda miyopiya xəstəliyi daha tez aşkarlanır və bu səbəbdən də istifadə edərkən müəyyən fasilələr verilməsi məsləhət görürəm. Miyopiyanın müalicəsində müxtəlif damlalı müalicə üsulları vasitəsilə eynək nömrələrinin sürətli şəkildə proqressivləşməsinin qarşısını alırıq və eyni zamanda müvafiq eynək təyin etməklə miyopiya xəstəliyini önləmiş oluruq. 18 yaşdan sonra isə eksimer lazer cərrahiyyəsi sayəsində saniyələr içərisində 100%-li görməni bərpa edirik. Miyopiya xəstəliyi zamanında kontrol altında saxlanılmadıqda, müalicə olunmadıqda torlu qişada degenerativ dəyişikliklərə səbəb olur və nəticədə miyopiyanın ağırlaşması meydana çıxır ki, bunun səbəbindən torlu qişə qopması halları baş verir və geri dönməz görmə itkisinə səbəb olur.